Qarabağ klubu Avropa Liqasının qrup mərhələsində ilk maçına çıxıb. Komandamız Tofiq Bəhramov adına Respublika stadionunda Norveçin Molde kollektivi ilə üz-üzə gəlib. Köhlən atlar ilk hissədə rəqib qapısı qarşısında ardıcıl təhlükəli vəziyyətlər yaratsa da, fasiliyə də hesab açılmayıb. İkinci yarıda hücumlarını sürətləndirən təmsilçimiz 55-ci dəqiqədə fərqlənib. Leandro Andrade dəqiq zərbə ilə Molde'nin qapısına yol tapıb. 1-0. Bundan sonra qonaqlar vəziyyəti dəyişməyə çalışsalar da, səyləri nəticəsiz qalıb. Sərfəli hesabı qoruyan Qarabağ qrup mərhələsinə qələbə ilə başlayıb. Maraq üçün deyək ki, H qrupunun digər maçında Almaniyanın Bayer Leverkusen klubu İsveçin Haken komandasına 4-0 hesabı ilə qalib gəlib. Qeyd edək ki, Qarabağ ikinci turda Haken'in qonağı olacaq. Molde isə Bayer Leverkusen'i qəbul edəcək. Bu oyunlar oktyabrın 5-i keçiriləcək.